Heydər Əlirzoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində dəmir yolçu ailəsində dünyaya gəlmişdir. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil almışdır. Başlanan müharibə ona təhsilini başa çatdırmağa imkan verməmişdir. Heydər Əliyev 1941-44-cü illərdə Naxçıvan MSSR Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan MSSR Xalq Komissarlığı Sovetində müxtəlif məsul vəzifələrdə xidmət etmiş, 1994-cü ilin mayında isə Naxçıvan Vilayət Partiya Komitəsi tərəfindən dövlət təhlükəsizliyi orqanlarına işə göndərilmişdir. O, Leningrad və Moskva şəhərlərində xüsusi ali təhsil almış. 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Dövlət təhlükəsizliyi orqanlarında 25 il çalışan Heydər Əliyev 1964-cü ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini 1967-ci ildə isə sədr vəzifəsinə irəli çəkilmişdir. Heydər Əliyevə 1967-ci ildə SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi tərəfindən general-mayor rütbəsi verilmişdir. Azərbaycanın ümummilli lideri Heydər Əliyev 2003-cü il dekabrın 12-sində müalicə olunduğu Cleveland klinikasında vəfat etmiş, dekabrın 15-də Bakıda 1-ci Fəxri Xiyabanda dəfn olunmuşdur.